Ermənistanın başına gələnlərin təqsirkarı məhz 20 il ərzində ölkəni uçuruma aparan Ermənistan rəhbərliyidir. Milli Nöqtaz Azərtaca istinadən bildirir ki, bunu Prezident İlham Əliyev aprelin 14-də Belarus Respublikasının Prezidenti Aleksandr Lukaşenko ilə mətbuata bəyanatda çıxışında deyib. Dövlət başçısı bildirib, Ermənistanın başına gələnlərin təqsirkarı məhz 20 il ərzində ölkəni uçuruma aparan Ermənistan rəhbərliyidir. İkinci Qarabağ müharibəsi Ermənistan ordusunun alçaldıcı məğlubiyyəti və tamamilə darmadağın edilməsi ilə başa çatıb. Bunun əsas təqsirkarları Ermənistanda bundan əvvəl hakimiyyətdə olanlardır. Biz tarixin bu səhifəsini çevirmək istəyirik. Biz etimad tədbirlərinin möhkəmlənməsinə və bugün həm Azərbaycan, Ermənistan, Rusiya baş nazirlərinin müavinləri səviyyəsində üçtərəfli işçi qrupu çərçivəsində həm də qonşu ölkələr Türkiyə və İran ilə bizim məsləhətləşmələrimiz çərçivəsində müzakirə edilən nəqliyyat logistika layihələrini istiqamətlənmişik. Beləliklə Zəngəzur dəhlizi reallığa çevrilir. Biz çox tərəfli əməkdaşlığa ümid bəsləyirik. Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevanın tapşırığı ilə Fond SMO xəstəliyindən əziyyət çəkən Trump Ağrovla bağlı özəl sektorda fəaliyyət göstərən şirkətlərə müraciət edib. Pravda.az-ın məlumatına görə Heydər Əliyev Fondu şirkətlərə azyaşlının sözü gedən xəstəlikdən xilas olmağı üçün başladılan kampaniyaya qoşulmağa çağırıb. Qeyd edək ki, 1 yaşlı Trump Ağrov 1-ci növ onurğa amifopriyasından əziyyət çəkir. Onun sağlamlığına qovuşması üçün Zolgensma gen terapiyası preparatına ehtiyac var. Bu isə dünyanın ən bahalı iynəsi hesab olunur. Bir infuziya təxminən 2125 milyon dollara başa gəlib. Qəza nəticəsində bir neçə nəfərin sağlamlığına zərər vurmaqda günahlandırılan Azərbaycanlı reper Elmin Quliyevlə bağlı məhkəmə prosesi davam etdirilib. Konkret Nöqtaz Rus mediasına istinadən xəbər verir ki, müzakirə zamanı prokuror ona 4 ildən çox həbs verilməsini istəyib. Prokuror 4 il 4 ay müddətinə həbs tələb edir. Moskvanın Xamaçevski məhkəməsinin mətbuat katibi bu barədə ətraflı məlumat yayıb. Xəbərdə o da deyilir ki, Quliyev qurbanlarına mənəvi ziyana görə və müalicə xərcləri üçün 1,5 milyon rubl məbləğində vəsait ödəməyə hazır olduğunu açıqlayıb. Xatırladaq ki, 21 sentyabr 2020-ci ildə Moskvada yol kəsişməsində Infiniti və Mercedes toqquşub. Yol qəzası nəticəsində 4 nəfər yaralanıb, onlardan 3-ü xəstəxanaya yerləşdirilib. İstintaqa görə, sürücü Quliyev həddindən artıq sürətlə işıqforun qırmızı işığında hərəkət edib. Qəza zamanı Azərbaycanlı reperin sərxoş olduğu da məlum olub. Repçiyə qarşı cinayət işinə xüsusi qaydada baxılır. Rusiya dünyanın ən güclü buzqıran donanması qurmaq üçün mübarizə aparır. Axar.az xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin deyib. Arktikanın iqtisadi inkişafına doğru getdikcə daha fəal şəkildə irəliləyirik. Çox yaxın gələcəkdə Şimal Dəniz boyunca fəaliyyət yaxın illərdə il boyu ola bilər, Putin qeyd edib. 2021-ci ilin yanvar-fevral aylarında Ədliyyə Nazirliyinin rayon qeydiyyat şöbələri tərəfindən 5672 nigah və 2417 boşanma halı qeydə alınıb. Axar.az xəbər verir ki, əhalinin hər 1000 nəfərinə nigahların sayı 3,5 və boşanmaların sayı isə 1,5 olub. Ölkə üzrə nigah hallarının sayı 2020-ci ilin yanvar-fevral ayları ilə müqayisədə 2479 ədəd, 2019-cu ilin eyni dövrü ilə müqayisədə isə 2565 ədəd azalıb. Boşanma hallarının sayıları isə 2020-ci ilin müvafiq dövrü ilə müqayisədə 424 ədəd, 2019-cu ilin eyni dövrü ilə müqayisədə isə 301 ədəd azalıb. Qeyd edilib ki, bu ilin yanvar-fevral ayları ərzində Daxili İşlər Nazirliyi və Dövlət Miqrasiya Xidmətinin müvafiq qurumları tərəfindən daimi yaşamaq üçün Azərbaycana 395 nəfər gəlib, Azərbaycandan isə 47 nəfər gedib. Miqrasiya saldosu üzrə ölkədə müsbət 348 nəfər iştirak edib. Ermənistanın baş naziri Nikol Paşinyan parlamenti buraxaraq erkən seçkilər təyin etmək üçün aprelin sonuncu 10 günündə vəzifəsindən istifa verəcəyini bildirib. Publika.az-a istinadla xəbər verir ki, o bunu parlamentin aprelin 14-də keçirilən iclasında açıqlayıb. Protokol qaydaları naminə 7-ci gün baş nazir vəzifəsinə namizədliyimi irəli sürəcəyəm. Qalan fraksiyalar isə öz namizədlərini açıqlamayacaq. Mənim adımın fraksiyası məni baş nazir seçməyəcək. İkinci dəfə də qrup namizədliyimi irəli sürəcək və yenə də seçməyəcək. Bununla da parlament buraxılacaq. İyunun 20-sində də seçkilər keçiriləcək, Nikol Paşinyan izah edib.
Fransanın Ermənistandakı səfiri Azərbaycanda hərbi qənimətlər parkının açılışı ilə bağlı şərh verərək müharibə tamaşa predmeti olmamalıdır deyib. Bununla bağlı Azərbaycan Xarici İşlər Nazirliyi kütləvi informasiya vasitələrinin suallarını cavablandırıb. Nazirliyin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva trendə bildirib. Əvvəla qeyd etmək istərdim ki, Fransanın Ermənistandakı səfirinin hər hansı bir məsələ ilə bağlı şərh bildirmədən öncə öz ölkəsinə nəzər salması bu və ya digər məsələlərin onun ölkəsində ne şekilde hayata geçirildiğine dikkat ettirmesi yaxşı olardı. Tarix boyu çox sayılı müharibələrdən keçən və bu müharibələrlə bağlı kompozisiyaları, səfirin dili ilə desək tamaşaları, müxtəlif müzeylərdə sərgiləyən Fransa səfiri bizə düşməndən götürülən qənimətlərlə necə davranacağımızı deyəcək. Fransa səfirlərinin Ermənistanın məğlubiyyətini ləyaqətli məğlubiyyət adlandırması da maraq doğurur. Bəlkə Fransa səfirinə görə Ermənistanın 30 ilə yaxın davam edən təcavüzkar siyasəti də ləyaqətli işğal olub. Ləyaqətli davranan ölkə birinci növbədə qonşu ölkənin ərazilərinə iddia ilə çıxış edib, bu ərazilərin bir hissəsini uzun illər işğal altında saxlamaz, 1 milyon insanın hüququnu çobudcasına pozmaz, mülkü şəxslər də daxil olmaqla insanları məqsədli şəkildə qətlə yetirməz. Ləyaqətli ölkə hərbi əməliyyatların dayandırılmasına razılıq verdikdən sonra digər ölkə ərazilərinə terrorçu qrupu göndərməz və mina xəritələrini gizlətməklə insan həyatına təhlükə törətməz. Görünür, Fransa səfirinin ləyaqət anlayışı fərqlidir. Uzun illərdir ki, vasitəçi rolunda çıxış edən bir ölkənin rəsmi nümayəndəsinin verdiyi şərhlərə daha məsuliyyətli yanaşması gərəkdir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına əsasən, Ermənistan Silahlı Qüvvələrinin işğaldan azad edilmiş ərazilərində yol infrastrukturunun yenidən qurulması istiqamətində geniş miqyaslı tikinti işləri həyata keçirilir. Yol infrastrukturu layihələrindən biri olan Xudafərin-Qubadlı-Laçın avtomobil yolunun tikintisi zamanı Qubadlı rayonunun Yusuf Bəyli kəndində yerləşən 18-ci əsrə aid məscidin söküldüyü müəyyən edilib. Bu barədə işğaldan azad edilmiş ərazilərdə məsələləri mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən idarələrarası mərkəzdən məlumat verilib. Məlumatda bildirilir ki, məsələ barədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə məruzə olunub. Dövlət başçısı tərəfindən aidiyyatı strukturlara baş vermiş hadisənin araşdırılması və günahkarların cəzalandırılması ilə bağlı tapşırıq verilib. Qubadlı rayonunun Yusuf Bəyli kəndində tikinti işləri aparılarkən tikilinin təyinatı barədə idarələrarası mərkəzi və aidiyyatı dövlət orqanlarına müraciət edilməyib və dəqiqləşdirmə aparılmadan onun söküntüsü həyata keçirilib. Baş vermiş hadisə ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin və Subkontratçı Şirkət Yolunun tikintisinə məsul olan və ciddi səhlənkarlığa yol vermiş əməkdaşları barədə cəza tədbirləri görüləcək. Həmçinin əlaqələndirmə qərargahının rəhbərliyi tərəfindən müvafiq dövlət orqanlarına işğaldan azad edilmiş ərazilərdə mədəniyyət və dini abidələrə nəzarətin daha da gücləndirilməsi, bərpa və yenidən qurma işləri zamanı ərazidəki tikililərin təyinatı, aidiyyatı üzrə dəqiqləşdirilməsi ilə bağlı müvafiq göstəriş verilib. Raparak nəşri Rusiyadakı mənbələrini istinadən yazır ki, Nikol Paşinyan İlham Əliyevə verdiyi vədləri yerinə yetirmədiyi üçün Bakı əsirləri qaytarmır. Ortada iki məsələ var. Birincisi, erməni qoşunlarının Qarabağ ərazisindən çıxarılmasıdır. Bu məsələ artıq həll olunmaqdadır. Ona görə tələb kimi əhəmiyyətini itirib. İkinci məsələ Tavuşla bağlıdır, yəni Qazaxın 7 kəndi. Mənbənin məlumatına görə kəndlərin qaytarılması ilə bağlı şifahi razılaşma 11 yanvar Moskva görüşündə əldə olunub. Lakin Paşinyan seçki ərəvəsi bunu etmək istəmir. Bu məsələ ilə bağlı bir neçə dəfə yazmışıq. Bakının əsas şərti, üç tərəfli bəyanatın 4-cü bəndinin qoşunların çıxarılması yerinə yetirilməlidir. Bununla bağlı prosesin getdiyi haqda məlumatlar var. Qazaxın 7 kəndinin gündəmdə olduğu da məlumdur. Lakin Paşinyanın seçki ərəfəsində buna getməsi revanşistlərin əlini gücləndirəcək. Ermənistanın daxili siyasi proseslərdə oyunçuya çevrilən Bakı da bunu istəmir. Bu kontekstdə Tavuşun, yəni Qazaxın, mən nə qədər vəzifə deyəm kəndlər qaytarılmayacaq bəyanatını verən qubernatoru Hayk Çobanyanın vəzifədən çıxarılması, yerinə Paşinyanın ailə dostu olan Ak Qalumyanın gətirilməsi də diqqət çəkir. Seçkidən sonra Qazaxın kəndlərinə təhvil verilməsinə şahid ola bilərik. Hələlik seçkidə Nikola qalib gəlməsinə köklənməliyik. Bu ermənilərin Azərbaycanda olan nifrətinin göstəricisidir. Təsəvvür edin ki, sosial şəbəkələrdə mənim sülh mesajıma belə kəskin reaksiyalar bildirilirdi.
Bu da onu göstərir ki, erməni təfəkkürü, erməni xalqının ideologiyası nə dərəcədə təhlükəlidir və Azərbaycana qarşı nifrət üzərində qurulub. Bu fikirləri Dağlıq Qarabağın Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyev onun sülh mesajı verməsindən sonra erməni tərəfinin onu öldürməklə bağlı hədə qorxularını şərh edərkən deyib. Deputat xatırladıb ki, onun sülh mesajını hədə qorxu ilə cavab verən şəxs Ermənistan Parlamentinin Beynəlxalq Əlaqələr Komitəsinin üzvüdür. Bu, ümumiyyətlə qəbul edilməz haldır. Bir var sülh mesajına hədə ilə cavab verən sıravi erməni olsun, bir də var parlament üzvü. Ermənilər səs-küy salırlar ki, güya biz onların miraslarını qorumuruq, onlara qarşı təxribat aparırıq və s. Ancaq biz belə bir durumla üzləşmişik, bu onu göstərir ki, erməni ideologiyası olduqca təhlükəlidir. Tural Gəncəliyev əlavə edib ki, Twitterdə yazdığı onun şəxsi fikridir. Bu mənim yazdığım Twitterdir. Onu nəzərdən keçirsəniz görərsiniz ki, orada hər şey var. Biz sülh mesajı veririk. Qarabağdakı ermənilərlə əlaqədə məsələyə gəldikdə isə Xankəndinin deputatı bildirib ki, Qarabağdan olan bəzi ermənilər sosial şəbəkələr vasitəsilə ona yazırlar. Yazırlar, suallar verirlər, onların gələcək vəziyyətləri haqqında soruşurlar. Biz də müvafiq şəkildə onların hamısına cavab veririk. Demək istəyirəm ki, ermənilər bizə yazır. Bəli, çox olmur, amma suallar olur. Biz də qanuna uyğun fikirlərimizi bölüşürük. Azərbaycan Respublikasının qanunlarına uyğun olaraq Xankəndinin deputatı kimi suallara cavab veririk.